Azərbaycan şəxsiyyətinə salam. Dünən Şuşada imzalanan bəyannamə Türkiyə və Azərbaycan üçün çox vacib əhəmiyyət kəsb edir. Bəlkə də vacib əhəmiyyət kəsb edir sözünün özü belə Şuşa bəyannaməsinin qarşısında özü çox vacib əhəmiyyət kəsb edir qədər mənanı vermir. Amma etiraf eləmək lazımdır ki, məhz Şuşada imzalanan bəyannamə bu iki ölkənin gələcək 100 illər üçün konkret strategiyasını müəyyənləşdirən bir sənəddir. Bu istiqamətdə danışmaq niyyətimiz var. Elə ona görə də Türkiyə Prezidenti Aparatının Təhlükəsizlik və Xarici Siyasət Şurasının üzvü Aygün xanım Attar bugün real intervyuda qulağımızdır. Aygün xanım, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Sağ olun, xoş gününüz olsun. Siz də Şuşadaydınız. Bəli, bəli. Siz də həmin o tarixi məqamların birbaşa şahidi oldunuz. Bəli, bəli. Və məhz həmin məqamları görən bir şəxs kimi mənə sizin reaksiyanız, sizin orada gördüyünüz məqamlar niyə görə maraqlıdır? Elə tarixi sənədin gözünüzün qarşısında imzalanması və bunun tarixi əhəmiyyəti barəsində ilkin olaraq sizin fikirləri bilmək istəyirəm. İlqar bəy, belə deyim ki, zəfər yolu ilə Şuşaya doğru irəlilədiyimiz zaman artıq həyəcanımız çox idi, sevincimiz çox idi. Çünki əvvəlki gün Ankara'dan qalxan o təyyarə bizi Azərbaycanın mədəniyyət paytaxtı Şuşada gözəl bir buluşma üçün Bakıya gətirirdi. Ona görə elə bu yol Şuşaya gedir deyə Ankara havalanından etibarən sosial mediada tweetlər atmağa başladıq. O Şuşaya gedən yol gözəl yoluydu. O yolu çıxdıqca biz Müzəffər Ali Baş Komandana, qəhrəman Azərbaycan ordusuna, o sıldırım qayalara zəfər səlnaməsini yazan şəhidlərimizin ruhu qarşısındakı hörmətlərimizlə bağlı düşüncələrimizə geniş bir şəkildə yer verdik. Allah qazilərimizə də şəfalar versin. Bəli, çatdıq Şuşaya. Şuşaya, o Şuşada abu hava, xarı bülbülü ilə, gözəlliyi ilə, dünyanın, Avropanın ən mükəmməl tətil yerləri olaraq tanımlanan bütün gözəlliklərin fövqündə bir gözəlliklə qarşılaşdıq. O ruh çox canlıydı. Azərbaycan və Türkiyə bayraqları ilə yol boyu bütün o yollar bəzədilmişdi. Ondan sonra həyəcanlı bir şəkildə hamımız xarı bülbüldən otelə birbaşa hərəkət elədik. Şuşa icra hakimiyyətinin önünə və gözlənən saat gəldi. Türkiyə prezidenti cənab Erdoğan gecə yarı gəlmişdi Bakıya. NATO zirvəsindən sonra Şuşa zirvəsinə gəlmişdi. Bu da çox əhəmiyyətlidir. Dünyanın Amerika, Avropa ölkə başçıları ilə görüşəndən sonra Azərbaycan dövlət başçısı ilə orada o səmimi qucaqlaşmaya şahid oldu hamımız. Mən bilirsiniz ki, daha əvvəldə siz Şuşa ilə bağlı mənlə yayın eləmişdiniz. Ona görə hər halda bir normal vətəndaş olaraq çox sevincliydim. Bir də rəhmətlik babamın da orada məzarı bulunur. Atamın məzarı bilirsiniz Qubatlıdadır. Yəni bütün bu torpaqların hamısı hamımız üçün əzizdir. Torpağı öpdük əlbəttə, qoxladıq torpağı, amma onunla birlikdə bundan sonraki Cənubi Qafqaz regionunun, Cənubi Qafqaz regionu ilə də birlikdə dünyadakı təhlükəsizliyə çox böyük əhəmiyyət kəsb edən 100 il bundan sonra hüquqi ömrü yetərli yüzlərcə il davam edəcək tarixi bir sənədə imza atıldı. Nədir Şuşa bəyannaməsi? Mən bilirəm ki, siz əsas bununla maraqlanırsınız. Şuşa bəyannaməsi 100 il bundan qabaq Kars bəyannaməsi ilə, Kars antlaşması ilə bugün danışa bildiyimiz, hüquqi olaraq bizə danışma haqqı verən Zəngəzur koridoru da başda olmaqla bu bölgənin bundan sonra gələcəyi ilə bağlı Türkiyə, Azərbaycan hər anlamda əsgəri, siyasi, iqtisadi, tərəfdaşlığının imzalanmasıydı. Sadəcə bu muydu? Xeyir. Azərbaycanın mədəniyyət başkəndinin diplomatik olaraq beynəlxalq müstəviyə açılmasının əsasını təşkil edən Türkiyənin Şuşa Baş Konsolosluğunun açılacağına dair verilən müjdə idi. Sadəcə bu muydu? Xeyir. Bundan əlavə və ən əhəmiyyətlisi, birgə ekonomik iş birliyində Türkiyə-Azərbaycan birlikdəliyi ilə birlikdə, eyni zamanda bugünə qədər Qarabağ haqqında, gözəl Şuşa, sən azadsan,
dediyimiz o Şuşa ilə bağlı cənab möhtərəm Ali Baş Komandanın söyləmiş olduğu bütün fikirlərin altına bir millət, iki devlet olduğumuz, göz bəbəyimiz olan Türkiyənin devlet səviyyəsində imza atmasıydı. Ona görə geniş perspektivdən baxmaq lazımdır bu. Sayın Erdoğan, Sayın İlham Əliyev orada canlı-canlı bunu dinleyen və o həyəcan boyunca sonra sizin televiziyaları verib gördüm, mənim orada gözyaşlarımı da yaxından verib kameralar. Orada bu sevinç gözyaşlarının axtılmasına səbəb olan sadəcə duyğusallıq deyil. Çünki orada bir tarix yazıldı. Azərbaycanın tarixi bir günündə, bir bayram günündə, bilirsiniz, heç bir şey orada elə belə seçilməmişdi. Gün, təqvim, NATO zirvəsi sonrası, Azərbaycanın dirçəliş günü, bayramı sonrası günündə. Bunların hamısı çox əhəmiyyətli, siyasi, diplomatik və birliktəlik mesajıydı. Subliminal mesaj deyə bir sözlə ifadə edilir. Mesajlar var idi o beyanname ile birlikte. Bir de sözle ifade edilmeyen ama dünyanın anlayacağı mesajlar var idi. Sətir altı. Bəli. Bax, həmin o sətir altı məqamlara mən çox istəyərdim toxunaq. Bir qayda olarak biz istər Türkiyəli, istər Azərbaycanlı fərq eləməz olaraq nələrin baş verəcəyini gözləyirdi, xəbərdar edirdi, təxmin edirdi və bilirdi ki, belə bir beyanname mütləq imzalanmalıdır. Bu mütləqdir. Bu Türk dünyasının birliyinə doğru atılan bir çox vacib bir addımdır. Amma məhz sətir altı məqamlar var. Bəli. Həmin o sətir altı məqamları çox vacibdir ki, biz şərh edək, başa salaq ki, əslində qalsa orada söhbət nədən gedirdi? Hansı məqamları biz nəzərdə tutmuşuq? Yaxın gələcəyim, uzaq gələcəyimiz üçün hətta yaxın yox. Həm yaxın, həm uzaq, bəli. Həm yaxın, icazəsizlə mən bunu İlqar bəy söyləyim, həm yaxın var, həm uzaq var o bəyannamənin, o maddələri. Hətta Sayın Cumhurbaşqanı Erdoğan orada A4 kağıt, yəni o bildiyimiz o kağıtla maddələrin sayını da söylədi. Maddələrin hər birisi əhəmiyyətlidir. Orada hər bir nöqtəsinə, virgülünə qədər hər biri əhəmiyyətlidir. Bir, orada çox net bir mesaj var ki, Türkiyə ilə Azərbaycan bölgənin təhlükəsizliyini təmin etdiyi zaman dünyanın da təhlükəsizliyi beləcə təmin olunmuş olacaq. Çünki Sayın Erdoğanın NATO zirvəsində dediyi mükəmməl bir fikir var. Orada deyir ki, mən bir daha təkrar edirəm ki, tam təhlükəsizliyi təmin etmədiyimiz zaman heç bir ölkə təhlükəsiz deyil. Ona görə də bu ölkənin təhlükəsizliyi çox əhəmiyyətli idi. 3+3 formülü orada bir daha dilə gətirildi. Ölkələrin adları təkər-təkər Türkiyə, Azərbaycan, Rusiya, İran, Gürcistan və Ermənistan'a da deyildi ki, bax, burada çox net bir tavır var. Sən bütün bu intrigalardan, hüsumətdən, bu intiqam ruhundan əl çəkərək bu bölgənin inkişafı üçün bu sürəc içərisində yer almaq istəyirsənsə, biz buna xeyir demirik. Yəni, orada ərdəmli, fəzilətli, devlet mədəniyyətinə sahib olan və bölgədə amma dominant, aktiv rol oynamaya talib oynayan və bundan sonra da oynayacağını ifadə edən iki dənə qüdrətli ölkənin varlığını gördük. İki dənə qüdrətli liderin bir-birinə olan bağlılığını gördük. Orada Sayın Erdoğanın Azərbaycan güclüdürsə bu Türkiyənin güclü olmasıdır deməkdir dediyini gördük. Orada cənab prezidentimizin Müzəffər Ali Baş Komandanın, bilirsiniz, üzü, gözü, ifadələri, mimiki, jestlərinə baxın. O möhtəşəm zəfərin sonrasında bu tarixi bəyannaməyə imza atmanın vermiş olduğu o xoşbəxtlik, mutluluq o qədər ortadaydı ki, yəni bizə qol götürdük, oynadıq. O qədər ortadaydı və buna rəğmən mən birdən də bir şey demək istəyirəm. Yəni, bilirsiniz, bu iki dənə dünyaya mesaj veren önemli dövlət xadiminin, liderlerin eyni zamanda zərafətlərinə və incəliyinə baxın. Orada bilirsiniz ki, maşın üstü açıq Şuşanı gəzirdi. Sayın Cumhurbaşqanlarımız, onların xanımları oradaydı. Orada Sayın Cumhurbaşqanımız Azərbaycanlı olan bizləri də Erdoğan oradan selamladı, söylədi və cənab Ali Baş Komandan vətənizə xoş gəlmisiniz, dedi. Bunlar çox əhəmiyyətli şeylərdir. Sayın Erdoğan, Cumhurbaşqanımız orada, o gözəl hamımızın gördüyümüz, hamımızı doğrudan sevinç gözyaşlarına boğan o cıdır düzündəki o mükəmməl, mən burada Heydər Əliyev fonduna da təşəkkür edirəm. O qədər hər şey detaylar
kadar düşünülmüştü ki, Sayın Erdoğan'ın şerefine, Erdoğan bir Qaradənizlidir, Qaradəniz horonu belə orada vardı, Azərbaycan yallısı, hamısı gözellikler birbirine karışmıştı. Mesela Sayın Erdoğan, hocam neden oynamıyorsun, Şuşadayız dedi mənə. Yani bunlar çok güzel şeylerdi. Tarixin, diplomatik başarının ve əskəri zəfərin taclandığı günüydü dünən. Azərbaycan bu tarixi Şuşada yaşadı ve hepimiz çok büyük gurur hissi yaşadık. Bakın elə bu resimlerde o gurur, o xoşbəxtlik, o səmimiyyət ortadadır. Yani o əvvəlcə yağmur xəfifdən bir damladı, hələ prezidentler gelmeden əvvəl. O Şuşaya xas olan, girişdə başı dumanlı olan Şuşa, bilirsiniz, elə güllük gülistanlıq günəş çıxdı ki, hər şey, təbiyyət belə bu gözəlliyi orada alqışlayırdı. Mən sabah saat 3-də gəldik, yani səhərə doğru 3-də biz Bakıya girdik, otelə gəldik, amma heç yorğunluq hiss eləmirik. Allah bizə bu günləri yaşadan şəhidlərimizə rəhmət eləsin, liderlərimizə sağlıqlı uzun ömür versin və həm Azərbaycanın, həm Türkiyənin ətlə dırnaq kimi birləşib o yumruğu gücləndirən xalqına da sonsuz təşəkkürlər. Türkiyə ordusunun nə qədər güclü, qüdrətli olduğunu bilirik və İkinci Qarabağ müharibəsində də Türk ordusunu, yəni həm Türkiyədəki, həm Azərbaycandakı. Azərbaycan ordusu İkinci Qarabağ müharibəsində də nə dərəcədə güclü olduğunu sübuta yetirdi və artıq dediyiniz həmin o Türk ordusu konkret var, vahidliyidir. Bəli. Və məhz bu vahidliyi faktiki olarak bu Şuşa bəyannaməsində eyni zamanda bu iki ölkənin regiondaki iqtisadi imkanlarının arxasında da dayanır. Çox gözəl bir təsbitdir. Bilirsiniz, dünən orada normalda standartda beynəlxalq münasibətlərdə necə olur? Bir devlətə getdiyi zaman devlət başkanı, o devlətdən gələn təmsilçilər bir sırada oturar. Orada da dünən gördünüz. Dünən siz o karma oturmanı hiss elədiniz. Yəni, əskərindən tutun da, diplomatından tutun da, heyətlər elə o tərəfdə, bu tərəfdə o qədər bir milləti ki, bu bir. İkincisi, orada Sayın Erdoğan və Sayın İlham Əliyev də sətiraltı mesajlarda əslində qudretli Türk ordusunun yeniden formüle edilmesi ve birlikte daha farklı protokollara cevaz veren, yani imkan veren, fırsat veren beyannamadaki maddeler hakkında çok güzel anlayana üst örtülü mesajlar verdiler. Ve indi həmin o Türk, vahid Türk ordusunun regiondaki iqtisadi maraqların arxasında dayanması məqamına gəlir. Zəngəzur dəhlizi. Türkiyə iqtisadiyyatının və Azərbaycan iqtisadiyyatının gücü bəllidir. Və bununla belə ümumilikdə 3+3 platforması da hələ var. Və faktiki olaraq bu Şuşa bəyannaməsi eyni zamanda həmin o platforma, 3+3 platformasına çox güclü bir təkan verdi faktiki. Çox güclü bir təkan verdi və bir də bilirsiniz ki, Çinin son zamanlarda o koridorla bağlı, çünki ağlı bir devlətdir Çin, Asiyadan Avropaya bütün əhmiyyətli o güzərgahların hər cürə əhmiyyətli stratejik məsul nədirsə, bunun adı neftdir, qazdır, ticarətdir, baharatdır, hər nədirsə, keçmişdən günümüzdə olduğu kimi, o mənada da çox önəmli bir potensialdır bu. Ona görə də burada sadəcə həm Sayın Cumhurbaşqanımız Erdoğan, həm Ali Başkomandanımız, hörmətli Prezidentimiz İlham Əliyev əslində bunun altını çizdi ki, bölgədə sadəcə Türkiyə-Azərbaycan birlikdəliyi onsuz da biz birik, işbirliyi məsələsi deyil. Bundan sonraki, bir sonraki addımda artıq çox uluslu, çox devlətli bölgəsəl stratejik partnerlik orada danışıldı. Bu çox əhəmiyyətli bir şeydir. Amma duruş və tərzə baxın, özgüvən, özündən əminlik, arxayın verilən mesaj, eləyə bildik, eləyəcəyik, var. Sonra orada Sayın Erdoğan gözəl bir şey dedi. Dedi ki, Sayın Cumhurbaşqanımız dedi, İlham Bey kardeşim dedi, çox manidar da protokol üçün bir yer seçib. Erməni vandalizmi orada arxada görürsünüz. Bütün o görüntülərdə o tarixi binanın yağmalanması, bu nə qədər böyük bir vəhşəti eyni zamanda ortaya koyur. Ama bu protokolların altına atılan imzalar o bölgede rifah seviyesinin yükseltilmesi, yeni işler. Bilirsiniz,
müharibədən sonra çəkilən yolla getdik biz ora. Elektrik, su, yol. Bunlar çox 30 ildir devam edən bir problemi 44 gündə həll edən qudretli bir dövlətin, qudretli bir dövlətin çox konkret bir şəkildə ortaya qoyduğu işlərdir. O yolu keçdikcə, Şuşanı gördükcə hər kəsin qudretli Azərbaycan ordusuna olan hörməti 1-ə milyon dəfə artır. Çünki olunmazı eləyə bilən bir cəsarəti və bir qəhrəmanlığı Şuşada görürsünüz. Və cənab prezident orada dedi, Ali Başkomandanımız dedi ki, yüngül silahlarla Şuşanı burada işgaldan azad etdi qəhrəman Azərbaycan ordusu. Bu, tarixə qəhrəmanlıq səlnaməsi olaraq yazılacaq bir şeydir. Bu arada, təşəkkür edirəm, Real TV-də həmən onu jet hızıyla xəbər olaraq vermişdi. Elə o tarixi 44 günün pərdə arxası Qarabağ zəfəri ilə bağlı bilirsiniz ki, keçən həftə bir kitab yazdım mən. Türkiyə-Azərbaycan Dostluq İşbirliyi Dayanışma Vakfı o kitabı yayınladı və Sayın Erdoğan, Cənab Ali Başkomandan İlham Əliyev də kitaba ön söz yazdılar. Kitabın yayın danışmanı, yayın məsləhətçisi də Türkiyənin Prezident Aparatının sözcüsü İbrahim Kalın oldu. Yəni, zəfərimizə bu da bizim kitab da Qarabağ şəhidlərinin ithaf olunan bir kitabdır və o şəkildə çıxdı Qarabağ şəhidlərinə ithaf olunur. Gözəl bir zirvə idi. Hər anlamda zirvə idi. Xoşbəxtliyimizin zirvəsi idi. Zəfərimizin zirvəsi idi. Gələcəyə olan əmin adımlarla qudretli Türkiyənin qudretli Azərbaycanın birlikdəliyinin zirvəsi idi. Çox gözəl və tarixi bir gün idi. Ayxan, necə fikirləşirsiniz? Mən yenə də o sətir altı məqamlara toxunmaq istəyirəm. Çox vacib məqamlar var orada. Türk və Azərbaycan arasında imzalanan bu Şuşa bəyannaməsi gələcəkdə böyük Türk dünyasının yaradılmasına doğru atılan ilk addımdır mı? İlk addımdır. Bilirsiniz, Türk soyu ilə bağlı ilk addımı Azərbaycan atıb. Türk kənəşi ilə bağlı ilk addım Naxçıvanda rəhmətli Ulu Öndər Heydər Əliyevin sağında atıldı. Biz bu 44 günlük müharibədə gördük ki, həm Türk soyu, həm Türk kənəşi öz münasibətlərini bildirirlər, Türk dünyasının səsi oldular. Elə dünənki o bəyannamə də, yəni belə şeylər də, bilirsiniz, Azərbaycan 100 il bundan qabaq da Türk dünyasında aydınlama hərəkatının öncülüyünü təşkil edən Azərbaycan ziyalıları olublar. Bilirsiniz ki, Çarlıq Rusiyasında, Devlət Dumasında Müslüman fraksiyonuna başçılıq edən rəhmətlik topçubaşı olsun, digərlər olsun, Türk dünyasının bütünlüyü fikrini ortaya qoyublar. İndi də o bəyannamə ilə Türkiyə və Azərbaycan bir tarixin ilk addımını atdı. Türk dünyası ilə bağlı atılan bu addım xeyirli olsun. Şuşa bəyannaməsi xeyirli olsun. Kars antlaşmasının 100-cü il dönümündə bir 100 il daha tarixə işıq tutacaq bir sənət xeyirli olsun və gözümüz aydın olsun deyirik. Amin. Qarabağ Azərbaycandır, bilirik onsuz da, amma Şuşaya, gözəl Şuşaya azad olmaq nə qədər çox yaraşıb, onu da dünən orada Cıdır düzündə rəqs etdiyimiz zaman gördük. Mən minnətdaram Sayın xanım. Mən uğurlar. Minnətdaram. Çox sağ olun. Var olun. Türkiyə Prezident Aparatının Təhlükəsizlik və Xarici Siyasət Şurasının özü Aycun xanım Attar Real İntervi'də qonağımız idi və həqiqətən də Aycun xanımın sevinclə və ürək dolusu danışdığı bu xəbərləri bölüşməmək mümkün deyil. Bundan sonra bizim dövranımız və addımlarımız dəyişir. İrəli, özü böyük addımlarla. Salamat qalın, əsas odur.